İran parlamentinin Azərbaycan əleyhinə olan bəyanatı ilə bağlı Vəfa qısaca danışdı, amma İranın öz daxilində də vəziyyət heç də yaxşı deyil. Çünki xəbərlər gəlir, xüsusən də hicabla bağlı, hətta metroların girişində xəbərdarlıqlar var ki, kim hicabdan istifadə eləmirsə, həmin adamlara bilet satılmayacaq və başqa digər məhdudiyyətlərində bəzilər barədə danışa bilirik, bəzilər barədə danışa bilmirik. Bizim üçün maraqlı məqam İranın Azərbaycana qarşı aqressiyası, xüsusən də gündən günə artan aqressiyadan söhbət gedir. Və bugünkü bəyanat nədir, kimə lazımdır, kimə xidmət edir? Əvvəl onu qeyd edim ki, İran dövləti Azərbaycana qarşı bu aqressiv davranışı nə ilə qaynaqlanır? Açıq şəkildə onlar bəyan edir ki, Azərbaycan İsraillə əməkdaşlığına görə əsas hədəf budur. Birincisi, Azərbaycan beynəlxalq hüquq prinsiplərinə görə İsraillə əməkdaşlıq eləyir. İsrailin Azərbaycanda səfirliyi var. Azərbaycanda öz səfirliyini İsraillə açmağa haqqı var. Yəni, İranın birbaşa buna müdaxiləsi heç bir prinsipə uyğun deyil. İran tərəfi hesab eləyir ki, İsrail onların düşmənidir. Amma bu da bir məntiqi, gəlin məsələni aydınlıq gətirək. İranın ən böyük düşmənlərindən biri kimdir? Amerikadır. Amerikanın Ermənistanda böyük bir şəbəkəsi var və Ermənistanda Paşiyanı hakimiyyətə gətirib və Paşiyan birbaşa Amerika tərəfindən təlimatla idarə olunur. Sual meydana çıxır ki, Amerika İranın düşməni olan, Amerikanın hakimiyyətə gətirdi, Paşiyanla Ermənistan niyə əməkdaşlıq eləyir onda? İkinci, Ermənistan Azərbaycanla düşmənçiliyi var, Azərbaycan ərazisini işğal eləyib və hal-hazırda da münaqişə vəziyyətindədir. Və onda İran niyə bu Ermənistanla əməkdaşlıq edir və Ermənistanda niyə səfirliyi açır? Bilirsiniz, məsələ İranın bu cür fəaliyyəti məntiqə uyğun gəlmir. Sadəcə hesab edirəm ki, İranın daxilində bir xaos var, dövlət idarə etməsində bir xaos var. Bu xaos da nədən qaynaqlanır? Hesab edirəm, uzun müddət ki, Birləşmiş Ştatlar İranı düşmən elan etdikdən sonra onun daxilində, idarə etmə strukturlarında, dini liderin, prezidentin və digər qurumlar içərisində öz bir şəbəkəsini formalaşdırır və bu şəbəkə vasitəsilə öz siyasətini maraqlarını həyata keçirir. Və bu maraqlardan da biri İran-Azərbaycan münasibətlərinin korlanmasıdır. Çünki İran-Azərbaycan münasibətlərinin korlanması, münaqişə səviyyəsinə gəlməsi dolayısına olaraq Türkiyənin bu münaqişəyə cəlb edilməsi deməkdir. Və Birləşmiş Ştatlarda Türkiyənin regionda regional gücünün qlobal gücə çevrilməsində maraqlı deyil. Bax, məsələnin qlobal təhlili bunu göstərir. Bundan başqa bir məsələyə aydınlıq gətirək ki, İran-Azərbaycan münasibətlərinin korlanması ən başlıca İranın dövlət və milli maraqlarına uyğun deyil. Çünki İran dünyadan təcrübə olmuş bir dövlətdir. Belə olan təqdirdə qonşuları olan Azərbaycanla münasibətin korlanması hansı marağa uyğun gəlir? Sadəcə, dediyim kimi, İran daxilində və Amerikanın və cəsus şəbəkəsi vasitəsilə fəaliyyəti Azərbaycan-İran münasibətlərinin korlanmasına gətirib çıxardıb. Sadəcə nədir? O şəbəkə elə bir siyasət həyata keçirir ki, öncə bu fəaliyyət İranın dövlət maraqlarına uyğun. Əslində, dolayısıyla bax qeyd edilən ki, bu İranın dövlət maraqlarına uyğun olmayan bir məsələdir. Bu şəbəkə vasitəsilə Azərbaycanla münaqişəsini pisləşdirir və dolayısıyla həmin şəbəkə İranla Ermənistan arasında münasibətini yaxşılaşdırır. Həmin şəbəkə İran üzərindən Amerika ilə münasibətini İranın bərpa etmək istəyir. İran-Amerika münasibətlərinin yaxşı olmasa İsraillə maraqlarına uyğundur. Bir məsələyə aydın gətirmək istəyirəm. Təxminən səhv eləmirəmsə, 3 ay ya da 5 ay bundan qabaq İranın təhlükəsizlik orqanlarının rəhbərləri Ermənistanda böyük bir görüşlər keçirilmiş. Həmin görüşdən dərhal sonra Ermənistanın Təhlükəsizlik Şurasının katibi Amerika getmiş, orada Mərkəzi Kəşfiyyat İdarəsi rəhbərliklərlə görüşlər keçirmişdi. Yəni, Ermənistan İran-Amerika münasibətlərinin yaxşılaşdırmaq üçün bir vasitəçilik eləmək istəyir. Bundan başqa Mərkəzi Kəşfiyyat İdarəsinin rəsmi nümayəndələrinin Ermənistana gələndə İran nümayəndələrlə orada bir görüşlər də olubdu. Yəni, dediyim budur ki, regionda məsələnin qlobalaşması böyük oyunların tərkib hissəsidir.